4 8 4 8 4 8 64 Ya, indi bunlar düz yazsam, nə saat olacaq? Da faktor. Həyəsi deyirəm işinə tərsiyə. Əslində bizim bir dənə şirə alımız var. Hər dəqiqəyə bir dənə su وارد حوض. حوض ابعاد لیبلا اون حجم مقاسان. deyəsən həcm حوض مساوی است با 5 ضرب در 15 üçün bir-birinə zərb eləyəsən. 5 5 40, 40 ضرب در 15 eləyəsən. Bax, mən bu صفر qoyam qırağa. 4 5 تا 20 تا 4 تا 4 تا 2 میشه 6. 600. 600 nə mən olacaq? Metr mükəb. İndi səndən litr istəyibdir. 600 ضرب در 1000 eləyəsən, hər metr mükəb 1000 litrdir. Olar 600 000 litr. Yolun yəni cədvəl tənasüb çəkəsən. Cədvəl tənasübdə deyəcəksən, hər dəqiqə 200 litr. 1 dəqiqə 200 litr. Bu dəqiqədir. Bu yadındadır, şiş onda bu da öyrəndim. Yaxşı. Şişlər 1000 da bunu zamanda yazasan. Bəs buna əlamət sual qoyasan. 600 000 bildiklərdən bu da 600 000 təqsim bəri 200. 2 2 6 təqsim bəri 2 3 000. 8000. Bu sənin dibində bir dənə dua yazan var. Çox arvadlar və tanıyla gələrlər. Həmişə də bizdən onu soruşar. Heç biz görməmişik. Məsələn, işimiz odur, tip dərçidir, amma tip bətər qulazat yanında. Seyid edərsən. Doğru deyirəm, cədvəl etiqadım yox. Mənim də etiqadım yoxdur. Hamısı şiva. Qaçxan. Lap deyətəyini eşidirsən. Valla indi bir 2 aydır qızımın Təbrizdə bir sözü var. Nə qədər deyirlər ki, vaxtında indi deyim. Kərəm sağ Hə, baba. Allah özü bilən yaxşı.